Kürdəmir Peşə Lisey publik hüquqi şəxsdə Ulu Öndər Heydər Əliyevin anadan olmasının 102-ci il dönümünə həsr olunmuş Sən Elə Bir Zirvəsən adlı tədbir təşkil olunub. Tədbirdə liseyin direktoru Nurlan Abdullayev, Kürdəmir rayon icra hakimiyyəti başçısı aparatının ictimai, siyasi və humanitar məsələlər şöbəsinin müdir müavini, dini qurumlarla işin təşkilatçısı Daşqın Rüstəmov, Kürdəmir Gənclər Evi Sosial Xidmət Müəssisəsinin inzibati heyəti, eləcə də liseyin pedaqoji kollektivi və tələbələr iştirak ediblər. Tədbir dövlət himninin səsləndirilməsi və vətən uğrunda canından keçmiş şəhidlərimizin əziz xatirəsinə bir dəqiqəlik sükutla yad edilməsi ilə başlayıb. Çıxış edənlər Ulu Öndərin Azərbaycan dövlətçiliyində və gənclərin formalaşmasında oynadığı müstəsna roldan bəhs edərək, onun zəngin siyasi irsi haqqında fikirlərini bölüşüblər. Daha sonra liseyin tələbələrinin hazırladığı bədii kompozisiyalar nümayiş olunub, şeirlər səsləndirilib. Tədbir Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyətinə həsr olunmuş videoçarxın nümayişi ilə başa çatıb. Agil Əsədov, Nilufər Qəhrəmanova, Kürdəmir.